tamaşaçılarımız, biz Space Televiziyasının Qarabağ Azərbaycandır proqramı olaraq bu dəfə Bakının Binə qəsəbəsindəyik. Binənin qəhrəman bir oğlunun, vətən müharibəsinin iştirakçısı, vətən müharibəsinin şəhidi, torpaqlarımız uğrunda canından keçən Ramil Yusifzadənin anasının əlindən öpməyə gedirik, atasının ziyarətinə gedirik. O müqəddəs ocağı bu qəhrəman oğullarımızla, qazi qardaşlarımızla bərabər gedirik ziyarət etməyə. Hər birinizi xoş gördük. Sizinlə bir yerdə, bir şəhid evinə, bir şəhid qapısına getmək doğrudan da vüqarlıdır, komandir. Allah Ramil qardaşı rəhmət eləsin. Biz də istədik gələyən valideynlərini ziyarət eləyək, tək olmadıqlarını anlasınlar. Möhkəm olsunlar, daim onların yanındayıq. Sizə də təşəkkürüm bilirəm Space Televiziyası olaraq ki, belə bir layihələrə start vermişsiniz. Minnətdaram. Burada bizim bir qəhrəman bacımız var. Müharibənin qanqadasını görən bacımız. Allah sizləri qorusun. Bütün şəhid oğullarımızın, qazi oğullarımızın mənəvi bacısı. Tanrı Türkə yar olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz Amin. Də Ramilin valideynlərinin ziyarətinə gəlmişik. Qəhrəman balamız, igid balamızı. Ümumiyyətlə deməyim odur ki, bütün şəhidlərimizə Allah rəhmət eləsin. Məkanların cənnət eləsin. Qazilərimizə Allah şəfa versin. Bəli, unutmayaq, unutmayaq heç vaxtı. Allah sizdən canınız sağ eləsin. Spes kanalı hər zaman bir əldəsiniz. Biz şəhid ailələrini, qaziləri həmişə yad edirsiniz. Sizə öz böyük təşəkkürümü bildirirəm. Bu bir xalq olaraq bizim borcumuzdur və əziz tamaşaçılarımız, diqqətinizə çatdırım ki, bizim aramızda ziyalılarımızla bərabər həm də idmançılarımız var. Bir bayraqları qaldırın görüm. Bax, bu bizim igid idmançılarımız və qazilərimiz bugün var qüvvələri ilə, görürsünüz ki, hava da çox gözəldir, qəhrəman şəhidimizin həyətində, Rafiq müəllim, bir abadlıq işi aparacaq mı? Mütləq şəkildə aparacaq və şəhidimizin evi artıq yaxındadır. Əzizə müəllimə, Ramilə xanım, qəhrəman qazi oğullarımız Toğrul. Hamımız gedək mi? Gedək bir, qapılarını döyək. Qarabağ Azərbaycandır, Azərbaycan haqq bağıdır. İgidlərim Qarabağdır, Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qarabağ Düşmən üstünə hünərlə, zəfər eşqilə göstərdi qəhrəmanlıqla, düşmənə yağdırdı oqlar. Üç rəngli bayraqlar astı igidlərin Qarabağda. Üç rəngli bayraqlar astı igidlərin Qarabağda. Təbillər çalındı, zərbələr vuruldu, zəncirlər qırıldı, düşmənlər qovuldu. Əziz tamaşaçılarımız, ana bizə söylədi ki, şəhidimiz, Ramilimiz o müqəddəs məqama ucalandan sonra onun ən çox sevdiyi bu bağa heç gəlməmişik. Heç bu bağa qulluq eləməmişik. Gördüyünüz kimi, heç bu bağa bu 2 il ərzində, 2 ildən artıq çox vaxt keçib, heç əl dəyilməyib. Və bugün bizim qazi qardaşlarımız, bizimlə bərabər olan Space Televiziyasının Qarabağ Azərbaycandır proqramı ilə bir yerdə, bu həyətə, bu evə gələn həm qazilərimiz, həm idmançılarımız, həm ziyalılarımız söylədilər ki, bu həyətin abadlıq işini biz edək. Altı
tamaşaçılarımız, gördüyünüz kimi biz qəhrəman şəhidimizin Ramil Yusifzadənin həyətində bax bu gördüyünüz qəhrəman oğullarımızla, qazilərimizlə, həm də burada aramızda idmançılarımız var. Bizim qardaşımız Eduard bəy də aramızdadır. Onun yetirmələri buradadır. Hamımız var gücümüzə işləyirik. Bax bu gün əgər bizim torpaqlarımızı işğaldan sizlər azad etmisinizsə, Qarabağ torpaqlarında artıq yeni həyat başlayıbsa, Qarabağ torpaqlarında komandir, artıq biz o cənnəti, cənnət Qarabağımızı yenidən geri qaytarırsa, biz hər birimiz istəyirik ki, şəhidlərimizin həyəti də o Qarabağın kiçik bir hissəsi olaraq cənnətə dönsün. Elə o cənnəti yaratmaq üçün buradayıq. Mən istəyirəm bugün burada rəmzi olaraq bir ağacı hamı birlikdə əksin. Hə, gözəl ana? Doğru, doğru. Hamı birlikdə əksin. Doğru. Elə bilək ki, işğaldan azad etdiyimiz Qarabağımızda əkirik o ağacımızı. Bəli, düzdürmü? Bəli. Çünki bax bu torpaqlar uğrunda o qəhrəman oğullar canından keçib. Mən istəyirəm ki, bu tədbirlər tez-tez olsun. Hər şəhid həyətində belə ağaclara keçsin ki, valideyn heç olmasa bu ağacla da olsa, bu gəldiyimiz, bu əkdiyimiz ağacla da olsa təsəlli tapsın. Çox doğrudur, çox doğrudur. Əziz qardaşım, Azərbaycanın bayrağını dünya arenalarında, müxtəlif ölkələrdə ucalara qaldıran, siz də öz sahənizdə Azərbaycan uğruna döyüşmüsünüz, rəqiblərlə döyüşmüsünüz, qızıl medalları ölkəmizə gətirmişsiniz. Var olun ki, bugün bax belə vətənpərvər yetirmələriniz var. Biz də fəxr edirik həqiqətən hər bir qəzimizlə. Allah sizə can sağlığı versin, Allah sizə həmişə qolunuza qüvvət versin. Həqiqətən sizə baxırıq, maşallah olsun, fəxr edirik. Allah rəhmət eləsin bizim şəhidlərimizə. Həqiqətən hər bir valideynə biz can sağlığı arzu edirik. Biz onlara baş əyirik, onların qabağında baş əyirik və onlar tək deyirlər. Biz həmişə onların yanında olacağıq, hər zaman. Və doğrudan çox gözəl bir bu günləri gəlmişik. Şəhidin evinə bu günləri ağac əkəcəyi burada və həqiqətən o bizim anamızdır, bizim atamızdır. Onlara Allah can sağlığı versin, biz hər zaman onların yanında olacaq. Bütün yetirmələrimizlə bərabər uşaqlar, bir ucadan deyin görüm, Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Yar oldu yollar bana, söylədi dillər bana. Duran eller var olsun, düşmanlar kahrolsun, Tanrı Türk'e yar olsun. Binə qəsəbəsindəyik, qəhrəman Ramil Yusifzadənin həyətindəyik və qazilərimiz, idmançılarımız var qüvvəsi ilə işləyir. Hamınızı salamlayıram burada. Mən hal-hazırda Bərdədəyəm. İnşallah gələn səfər növbəti çəkilişdə iştirak edəcəm. Şəhid anası mənlərindən öpürəm. Qazilərimizi salamlayıram. Allahımıza şəfa versin. Şəhidlərimizə Allah rəhmət eləsin. Qanə xan, çox sağ olun. Yenə öz misiyanızda davam elətdirirsiniz. Bizim bir qəhrəman oğlumuz, qazi oğlumuz. Bərdədədir, Bərdə qazilərinin yanındadır. Tanıyıram onu. Sizdən salamlaşmaq istəyir. Allah sizə can sağlığı versin. İnşallah özümdə gələcəm, sağlaşmaq olsun. Amin, amin. İnşallah. Gözləyirik, gözümüz də yerimiz var. Bərdədə xidmətdə olan bütün əskər və zabitlərimizə burdan bir salam göndərəcəyik. Uşaqlar, hamımız birlikdə. Qarabağ Azərbaycandır. Söylədi dillər bana, turan eller var olsun, düşmanlar kahrolsun, Tanrı Türk'e yar olsun. Fəxr edirik sizi, Allah sizə can sağlığı versin. Çox gözəl, sizi görmək çox hoş oldu. Can sağlığı sizə. Allah qol qüvvət versin sizə. Allah sizləri qorusun. Sağ ol, Allah sizi qorusun. Öpürür, fəxr edirik sizi. Çox sağ ol. Azərbaycanımızın bütün oğulları bizim vüqar yerimizdir, fəxr yerimizdir. Ana və hər biri sizin oğlunuzdur. Hər biri Ramilin qardaşlarıdır. Ramil sonuncu dəfə əskər yola salanda burada böyük bir qonaqlıq yığışmışdı.
Bugün benim için fəxirdir ki, bax bu bağda siz abadlıq işler aparırsınız. Ve benim için çok fəxirlidir ki, Ramil sonuncu dəfə deyil, Ramil buradadır. Teşekkür ederim. Yine de benim bu dəqiqə sevincimin həddi hüdudu yoxdur. Mən bu dəqiqə özümü bütün Azərbaycanda hiss edirəm. Bunu biləsiniz. Biz burada rəmzi olarak həyətinizde bir ağac əkdik. Teşekkür ederim. Ve bizim qazilərimiz o əkdiyi ağacın adına Ramil'in adını verdiler. Teşekkür ederim. Bu ağacımız inşallah barlı bərəkətli biz olsun. Biz ona göz bebeği kimi qulluq edəcəyik inşallah o ağaca. İnşallah bəhrəsini görəndə mən sizi dəvət edəcəm ki, bax bu sizin əkdiyiniz ağacdır. Buradaki nazilərimizin evlatları gəlib onun barından yiyər inşallah. Amin. Mən həmişə sizi gözləyirəm. Allah sizi korusun. Bizim bir çiçeğimiz var. O çiçeği de Ramil'in hatırası için sizinle beraber ekmek istiyor Şahlı. İnşallah. Ekek mi? Hardan deyirsiniz? Bağınızın hansı yerinden? Deyirsiniz orada ekek. Bulaklarımızda. Bakın bulağa ekek onu. Bulağa. Bulağda. Oradaki bulağda. Bəli, bulağda ekek. Bulağda ekek. Çünkü onu koy hamı görsünler o gülün etrafında. Bak bu göstereceğim hemen. Diyeceğim ki bak bu gülü sizler getirmişsiniz. Koy hamı görsün. Duran eller var olsun. Gördüğünüz kimi bax bugün bu ocağa kardeşlerimizle gelmişik. İgit kardeşlerimizle vətən müharibəsində iştirak edən, şəhidlərimizin şahid kardeşleri olan hər biriyle gururlandığımız, vüqarlandığımız oğullarla gelmişik. Dəyərli anam, dəyərli ata, bugün burada bax bu süfrə başında əyləşən hər bir oğlumuz, həm qazilərimiz, həm də ziyalılarımız bugün Ramil'in qonaqlarıdır. Bugün biz onun adına bu evə gəlmişik. Bəlkə də belə deyim, Ramil o müqəddəs məqama, şəhidlik məqamına ucalmasaydı, biz heç vaxt bir süfrə arxasında bax beləcə əyləşməzdik. Bəlkə də biz sizin heç qapınızı tanımazdıq. Düzdürmü Ramilə xanım, düzdürmü Rafiq müəllim? Amma Ramil və Ramil kimi bizim qəhrəman şəhid oğullarımız Azərbaycan xalqını bir yumruq kimi heç vaxt birləşmədiyimiz kimi birləşdirdilər. Həm şəhidlərimiz, həm də qazilərimiz. Biz 44 günlük vətən müharibəsində bir daha bu oğulların sayəsində, başda Ali Baş Komandanın və onun müzəffər ordusunun sayəsində xalq olaraq, millət olaraq bir daha birliyimizi bütün dünyaya sübut etdik. Var olsun bizim qəhrəman oğullarımız. Var olsun bizim qazi qardaşlarımız. Bugün hər birinə borcluyuq. Bax burada əyləşən bu oğullarımız hər biri vətən müharibəsində canından keçiblər. Həqiqətən canlarından keçiblər. Ramilimiz isə elə bir şücaət göstərib ki, Füzuli torpağı, Füzuli rayonunun işğaldan azad olunması uğrunda, onun qəhrəmanlığı haqqında, onun şücayəti haqqında onunla bir səngərdə döyüşən oğullarımız, onun komandirləri danışdılar. Azadlığı yaşayaraq Qarabağda məğrur durur. Vətəni yaşadan şəhidlərdir. Bunu hamımız bilirik, qazilər şəhidlərdir, başda şəhidlərdir. Çünki belə bir misal var, deyir, torpaq suyla qaçışanda palçıq olar, qanla qaçışanda vətən olar. Bu torpağı vətənə çevirən şəhidlər oldu. Allah şəhidlərimizə rəhmət eləsin, valideynlərinə səbir versin. Mənim Azərbaycan xalqından bir xahişim var, şəhidləri unutmasınlar, şəhid ailələrini, şəhid evlatlarını unutmasınlar. Çünki biz tez-tez şəhid evlərinə gedirik, ziyarət edirik. Onların nə maddiyata, heç bir şeyin ehtiyacları yoxdur. Sadəcə deyirlər ki, xalqımız bizim yanımızda olsun, bizə dəstək olsun, mənəvi dəstək olsun, qapımızı açsınlar. Mən arzu eləm ki, xalqımızdan, xalqımızın təbii ki, qeyrətli evlatlarından xahiş edirəm. Daim şəhid ailələrin yanında olun, onları unutmayın. Təşəkkürümü bildirəm sizə də Space TV-sinə ki, belə bir veriliş hazırlamışsınız, şəhidləri yad edirsiniz. Minnətdarımızı bildiririk. Çox sağ olun, təşəkkür edirəm. Borcunuzdan heç vaxt çıxa bilmərik. Biz Azərbaycan vətəndaşları, şəhidlərimizin və qazilərimizin vətən yolunda etdiklərinin heç vaxt əvəzini verə bilmərik. Heç nə ilə ödənməz. Böyük bir zirvədir, ucalıqdır. Yəni, hər kəsə nəsib olmur.
Yani kardeşimiz demiş ki, şehitler unutmayaq. Var olun ki, böyle bir, yani yad edirsiniz, şehit ailelerine gelirsiniz. Şehit valideynlerine bir tane sözüm budur ki, daima her an fikir eləmin, daha da fəxr edin ki, siz qəhrəman valideynlərsiniz. Və şəhid ailələrə, şəhid evdadlarına da arzum budur ki, siz həmişə fəxr edin ki, şəhid atanın balalarsınız, qəhrəman atanın balalarsınız. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qarşılarında başarılı. Qarabağ Azərbaycandır proqramı ilə əksər qazilərimizin evlərində olmuşuq, qonağı olmuşuq, Eyşən qardaşımın da evində olmuşuq. Özü də Eyşənin evində olanda Novruz bayramı idi. Novruz tonqalı da yandırmışıq balaları ilə bərabər. Eyşən ağır yaralanan qazilərimizdəndir, əziz tamaşaçılarımız. Bax, burada əyləşən qazilərimiz ki var, biz burada rahat əyləşmişik, canımız ağrımır. Amma onlar ovuc-ovuc acı dərmanları içib gəlib burada əyləşirlər. Biz bunu heç vaxt unutmayaq. Biz bəzən tədbirlərdə, yolda, bir məclisdə belə Azərbaycanın müzəffər ordusunun forması, hərbi geyimi əynində olan oğullarımızı, qəhrəman oğullarımızı görürük. Belə dik-dik şax gəzirlər. İnandırım sizi ki, onların canı ağrıyır. Onlar elə gəzirlər, amma onların canının yarısı yoxdur. Çünki onların bir əzasını Qarabağ torpaqları uğrunda, o işğaldan azad olunan torpaqlarımız uğrunda qoyub gəliblər. Çoxu kəllə-beyin travması alıb, çoxu kontuziyaldır. Bax, mənim bu qardaşımın görürsünüz, Elşənin nitqində də problemi var. Elşənin o epilepsiyaları tutanda, bilmirəm də, çox vəziyyəti yaxşı olmur. Bax, ona görə bu oğulların hər zaman yanında olmaq lazımdır. Söhbət maddi dəstəkdən getmir, dövlətimiz var olsun, hər bir şeylə təmin edir, amma mənəvi dəstəyin yerini heç nə verə bilməz. Mən sözümü belə başlamaq istəyirdim ki, bayraqları bayraq yapan üstündəki qandır. Torpaq uğrunda ölən varsa vətəndir. Bəli, mənim Yusifzadə Ramilim torpaq üstündə getdi. Sızdıyır ürək. Göz yaşı axır. Amma fəxirlidir. Bizim mənəvi dayağımız şəxsən mənim şagirdlərimdir. Hər dəfə kitabxananın qapısını açanda 156 saylı orta məktəbin kitabxana müdürüyəm Xəzər rayonunda. Hər dəfə kitabxananın qapısını açanda, ana necəsən, məni gəlib bağrına basanda, inanın ki, mən o qədər istilik, yaxınlıq o balalara qarşı o qədər unuduram. Unutmaq olmaz o dərdi. Amma istərsə deməz, onlar məni unuttururlar o dərdimi, o məqamda. Bugünkü gün ayaqda durmağa nəyə səbəbkarıq? Ramili tanıtmağa. Biz anaların borcudur ki, biz balaları, mən həmişə tövsiyə edirəm analara da ki, bizim borcumuz bugünkü gün balalarımızı tanıtmaqdan ötürü ayaqda durmağa çalışmalıyıq. Şəhid analarını, valideynlərini, atalarını onlara qarşısında baş əyirəm, möhkəm olun. Bir də bu Azərbaycan xalqına can sağlığı arzulayıram. Çünki onlar müharibə dövründə bizə böyük dəstək oldular, kömək oldular. Onların elə duaları bizim üçün bəs idi. Allah başda prezidentimiz olmaqla xalqımızı qorusun, Allah Taala. Ordumuzu qorusun. Hal-hazırda orduda xidmət edən qardaşlarıma buradan demək istəyirəm ki, daima hazır olun, möhkəm olun. Sizi fəxr edirəm. Qazilərimizə də Allahdan can sağlığı diləyirəm. Sağ olsunlar. Ben, belə deyək də, mən onlara baxıram, qürur duyuram. Bir dəfə gediblər hərbi hissəyə, yaralanıblar. Tanıyıram da, tanındıqlarım da var. Yəni təzəndən deməyiblər ki, mən qaziyəm, yenə də döyüşə gediblər. Əziz tamaşaçılarımız, bilirsiniz ki, biz Qarabağ Azərbaycandır proqramı olaraq şəhid ailələrimizin qapısını açanda mütləq yanımızda həm qazilərimiz, həm ziyalılarımız, həm də gənclərimiz olur. Bax, bugün Toğrul buradadır, bizim bir gəncimizdir. Bax, bu gənclərimiz də bugün qəhrəman şəhidlərimizin təbliğatçılarıdır. O qəhrəman şəhidlərimizin keçdiyi döyüş yolunu gələcək nəsillərə tanıtmaq üçün bax, belə gənclərimiz bugün çaba göstərirlər. Bu bizim üçün çox qürurludur. Var olsun Azərbaycan gəncliyi. Müharibə dövründə Müzəffər Ali Başkomandanımızın rəhbərliyi altında və şəhidlərimizin, qazilərimizin
şücayeti hesabına, onların mert iradəsi hesabına, dəmir yumruq kimi düşmənin başına əzərək biz torpaqlarımızın həsrətinə son qoyduq. Allah nur üzlü şəhidimizə rəhmət eləsin. Allah şəhidimizin məqamını ucu eləsin ki, bu da danılmaz bir faktdır ki, şəhidlərimizin məqamı Allah dərgahında həmişə ucadır və ucu olaraq da qalacaq. Deyir, bizim bu ölkəmiz eşqə yananlar ölkəsidir. Şeir ilə, sənət ilə odlananlar ölkəsidir. Maraqla tarixləri çox igidlərin adı var. Səbəb də budur ki, bura qəhrəmanlar ölkəsidir. Var olun, Allah sizə səbir versin, sizin əllərinizdən öpür. Tarixlərə düşən izimiz var. Bütün təhsil işçiləri həqiqətən şagirdlərimizi elə ruhda böyüdürlər ki, inanın ki, o uşaqlarda o ruh hissi, o vətənə sevgi hissi qəlblərindən gəlir. Bunu hiss edirsən, uşaqlardan hiss edirsən. Çünki mən onun şahidiyəm. Mənəvi dayaq neyi biz nəzərdə tuturuq? Bax, bugün qazilər buradadır. Bax, bugün siz buradasınız. Bugün kanalımız buradadır. Mənim daima, mən həmişə bunu vurğulanmağı sevirəm, çünki buna borcluyam. Mənim yaxın qohumlarım var, hansı ki bizə həqiqətən həmişə dayaqdılar. Oğullarımızın əksəriyyəti əziz tamaşaçılarımız, onu da unutmayaq ki, həm 1-ci Qarabağ müharibəsində, həm də Vətən müharibəsində, 2-ci Qarabağ müharibəsində döyüşdülər. Bir addım belə geri çəkilmədilər. Azərbaycan ordusunda bir nəfər olsun əskər fərari adını almadı. Bu, bir xalq üçün, bir ordu üçün, bir millət üçün çox böyük baş ucalığıdır. Bəlkə də biz bugün bunun fərqində deyilik, amma biz doğrudan da bu tarixi yaşayan insanlarıq. 50 il keçəcək, 100 il keçəcək tarix kitabları, bax bu oğulların hər biri haqqında yazacaqlar. Allah ordumuzu qorusun. Yenə şəhidlərimizə salam olsun, qazilərimizə can sağlığı, posta səngərdə deyən qardaşlarımıza da Allah var eləsin. Amin. Posta səngərdə deyən qardaşlarımız. Bax, doğrudan da bugün bizim Azərbaycanımızın o baxbı oğulların və Ramil kimi şəhid oğullarımızın işğaldan azad etdiyi sərhədlərimiz ki var, bax o sərhədləri qoruyan əsgərlərimiz var. Allah sizləri qorusun. Allahın salamı olsun sizlərə, Azərbaycan xalqının salamı olsun sizlərə. Siz bizim vüqarımızsınız, siz bizim fəxrimizsiniz, dəyərli əsgərlərimiz. Təşəkkür edirəm, hamınıza bircə-bircə təşəkkür edirəm, hamınızı bağırıma basıram. Həqiqətən bu gözəl təşəbbüsdür. O qədər siz biləsiniz ki, bunun, yəni bizim üçün, biz ana ata üçün o qədər mənəvi dəyəri var ki, yəni sözlə belə ifadə etmək olmaz. Olsun hamı cənnət Qarabağa səfərimizi bax düşməni sındırdı aprel səfəri qarşıda gör necə səfərimizi bax bayrağın Babəkin qaldı köynəyi bu bayraq heç zaman enməyəcəkdir oğullar yataqda qızlar dolaqda. Uşaqlarımız işləyiblər, ata bizə söylədi ki, yaxşı işləsəniz əgər, sizə bir samavar çayı verəcəm. Atamız söylədi, gördü ki, yaxşı işləyirlər və bizə bir samavar çayını artıq hazırlayıblar. Sizin əlinizdən çay içmək doğrudan bizim üçün qürurdur, şərəfdir. Bugün bir qəhrəman oğlumuzun atası kimi, bir şəhid atamız kimi bir belə insanı evinizdə qonaq elədiniz, bir belə insana qapınızı açdınız. Çox-çox təşəkkür edirəm sizə. Sağ olun, sizə. Var olun, biz sizə təşəkkür edirik, sağ olun. Əziyyət çəkmişsiniz, gəlmişsiniz, bizləri yad eləmişsiniz. Minnətdaram hamınıza.
Biz sizə təşəkkür edirik. Samovar çayını da bizim uşaqlar üçün hazırlamısınız. 10 dəqiqə hazırdır. Vəssalam, 10 dəqiqə hazırdır. Samovarı kim qaladı görüm? Siz yoxsa qazilər? Qazilər. Qazi, mənə söz vermişdilər. Yox, qazilər. Orxan. Yalan deyir. Orxan qalıb, əziyyət Orxan çəkir. Orxan, sən Azərbaycanın hansı bölgəsindənsə, yaxına gəl. Yaxındandır, Səlyandan, Neftçaladan, burada yaxındır. Nətər? Nətər? O, hansınızın yaxşı səriştəsi var samovar qaynatmaqda? Kimin? Təşəkkür, biz kənd uşaqlarımız. Kənd uşaqlarımız. Bəli, bəli, bəli. Samovar belə şeylə biz idi. Döyüş də biz idi, samovar da biz idi. Sonra Səlyanım desin. Nə deyirsən, şükür Allah, yaxşı şeylər bizdən gəlir. Kömək eləyə bil, həmişə qulluğunda hazırıq. Nə təşkil bu əmini, digər o şəhid valideynlərinin də. Həmişə qulluğunda hazırıq. Bir oğul kimi. Yəni, Asaqqal, həmişə həm, yəni, hər zaman yanında yaxşısın. Sağ olun. Yanında olsun Allah, nəyəsə görə demirik. Yəni, nə lazımsa zannan başlayan, yəni, gələrik. Yəni, hər şey zamanda, hər dəqiqədə, yəni bir kəlmə zəngirin, yəni canla başdan gələ hər iş bizdə görək. Bu dəqiqə sərhədlərimizi qoruyan əsgərlərimiz var. Mən sizin dilinizdən o əsgərlərimizə bir ana duası istəyirəm, bir qəhrəman oğlun ana duasını istəyirəm. Mənim əsgər balalarım, mənim əsgər canlarım, qəlbimin dərinliyindən mən sizlərə can sağlığı, uzun ömür arzulayıram. Allah sizləri qorusun. Amin. Var olasız. Mən sizin, inanın, vallax o qar yağanda, mən düşünürdüm ki, görürsən o əskərlərə necə onlar orada soyuqda dururlar. Həqiqətən siz, Azərbaycan xalqı qəhrəman xalqdır. Azərbaycan xalqını heç vaxt yıxmaq olmaz. Azərbaycan xalqı məğrur xalqdır. Və ona görə ki, sizin kimi məğrur, sizin kimi vətənpərvər, sizin kimi vətəni sevən oğulları var. Və sizin kimi oğulları olan vətən heç vaxt yıxılmaz, heç vaxt düşmən tapdağına. Bir qarış da olsun torpaq verilməz. Torpaq verilməz, bəli, bəli. Nə qədər ki sizlər varsınız. Yenə də deyirəm, Allahın rizası, Allahın nəzəri sizin üstünüzdə olsun. Amin. Eşq olsun Azərbaycan əskərinə, var olsun Azərbaycan ordusu, var olsun müzəffər, qalib Azərbaycan ordusu. Qarabağ Azərbaycandır. Nə vətən bölünməz, nə şəhid ölməz, nə torpaq bölünməz, nə yiğid ölməz. Uğrunda canımla keçən olmasa, o yurda torpağa vətən deyilməz. Uğrunda canımla keçən olmasa, o yurda torpağa vətən deyilməz. O yurdun sinəsi otlara yandı, hələ ki torpağı çiçək qandı. Şəhid məzarda bir əskər olan gözəl anam, dediniz ki, bax bu gözəl gülü, bu gülü Toğrul ürəklə gətirib ki, Ramilimizin əziz xatirəsi üçün, bax burada bulağın yanında əksin. Siz də dediniz ki, bulağın yanında olsun, hə? Mütləq bulağın yanında olsun. Çünki hər gələn insana mən onu nümunə göstərəcəm ki, hamı o bala kimi nümunəvi olsunlar. Allah sizi şəhid ailələrinə qarşı. Qazi qardaşımıza verək, yerini qatsın. Onun qoruduğu torpaq vətəndir, arzular gül açan növrağ vətəndir. Hər şəhid məzarı qeyrət yerimiz, ucalan üç rəngli bayraq vətəndir. Hər birimiz ayrı-ayrılıqda bütün Azərbaycan xalqının adından əskərlərimizə salamlarımızı çatdırırıq. Tanrı hər zaman daima Azərbaycan ordusunu qorusun, Müzəffər Ali Başkomandanımızı qorusun və biz bir daha Nurayna xanımın vasitəçiliyi ilə, bu verişin vasitəçiliyi ilə Azərbaycan xalqına sübut elədik ki, Azərbaycan xalqı hər zaman şəhid anasının, şəhid ailəsinin yanındadır. Allah sizin səbrinizi versin, siz bizim üçün hər zaman daima qəlblərimizdəsiniz və yaddaşlarımızdasınız. Yaşasın Azərbaycan xalqı!
daim zirvelerde ucalsın üç renkli bayrağımız. Qarabağ yine de Azerbaycandır, Azerbaycan da Qarabağdır. Eduard müəllimin şagirdləri, yetirmələri, tələbələri Azərbaycanın üç rəngli bayrağını dünya arenalarında ucalara qaldıran və qızıl medalları, gümüş medalları vətənimizə gətirən, Azərbaycana gətirən. Allah Azərbaycan xalqının ordusun, əskərlərini hər zaman qorusun, şəhidlərimizə Allah rəhmət eləsin, anlarına başsağlığı versin, qazilərimizə Allah cansağlığı versin. Qarabağ Azərbaycandır. Ramil də idmançı idi, əziz tamaşaçılarımız. Ramil də idman akademiyasının məzunu olub. Ramil də bizim məşhur futbolçumuz olub. Ramilin də, bax beləcə, bax bu idmançı gənclərimiz kimi arzusu bir idi. Qarabağ torpaqlarını işğaldan azad etmək, torpaqlarımızı yad ellilərdən təmizləmək. Həqiqətən bugün mən idman akademiyasının rektoruna öz təşəkkürümü bildirirəm. Çünki o həqiqətən öz şəhidlərinə böyük dəyər verir. Hər bir şəhidin adına auditoriya ayrılıb, orada onların tablosu əks olunur və hər bir şəhidin adına stipendiya təsis olunub. Mən arzu edirəm ki, o stipendiyalardan birinə layiq olasınız. İnşallah, inşallah. Yetirmələriniz, bax, əskər olanda da, hərbi xidmətdə də olanda, necə ki, arenada öz sözlərini deyirlər, hərbi xidmətdə də öz sözlərini desinlər. İnşallah, biz bunu gözləyirik. İnşallah, əlbəttə biz idmançıları olaraq biz fəxr edirik ki, yarışlara qatılanda bayrağımızı qalxızırıq, kimi səsləndiririk. Biz Ali Baş komandamızın hər bir yumruğu, onun dəmir yumruğu bizi hiss eləyirik. Və həqiqətən biz fəxr edirik ki, biz Azərbaycanlıyıq. Bizim anamız həqiqətən Allah can sağlığı versin. Biz həmişə sizin yanınızdayıq. Biz sizin oğullarınız bizi. Bundan sonra hər zaman biz sizin yanınızda olacaq. Allah bizim qazilərimizin can sağlığı versin. Amin. Allah onlara şəfa versin. Onların hər birinə fəxr edirik. Deyəsən, yaşı ən az olanı budur. Ən gənc, ən təcrübəli, deyərdim ki, Qiyasov Rinatdır. Qiyas Sfrina dünya kubokun sahibidir, dəfələrlə beynəlxalq turnirlərin qalibi. Maşallah. Uğurlar hazırlayırıq ona. Uğurlar, bir alqışlarımız var. Bak, gör səni kimlər alqışlayır, qazilərimiz. Heç səni qazilər alqışlamışdılar. Burada bizi Səngərdə qoruyan hal-hazırda əskər və komandilərimizi salamlayıram. Allah onlara can sağlığı versin, möhkəm olsunlar həmişə. Bundan əvvəl valideynlərimi salamlayıram. Və bir də Azərbaycan ölkəsinin bütün xalqını salamlayıram. Allah hamımızı qorusun inşallah. Öz salamlarımı bildirirəm. Bizim həmdərd ortaqları olan şəhid analarına. Şəhid anaları, möhkəm olun. Şəhid anaları, ayaqda durun. Şəhid anaları, ağlamayın. Şəhid anaları, xalq bizim arxamızdadır. İnanın buna, inanın. Yəni, mən bunu səmimi qəlbdən deyirəm. Çünki, bax, bugünkü gün, bax, bu xalq mənim yanımdadırsa, ətrafımdadırsa, sizlərin də ətrafımdadır. Özünüzü möhkəm saxlayın. Çünki biz balalara lazımıq. Yerdə qalan balalara və həmçinin də o ilahinin qismət olduğu o cənnətin qapısında, o cənnətdə olan balalarımıza lazımıq. Nəyə görə? Çünki onları tanısınlar. Onların zəhmətlərini, əziyyətlərini yerə vurmayaq. Onları tanıdaq. Qoy onları bütün xalq, bütün Azərbaycan xalqı tanısın. Nəinki Azərbaycanda, bütün xarici ölkələrdə belə onları tanısınlar. Bu bizim mənəvi borcumuzdur. Şəhid ailələrin ocaqlarında olmaq, onları ziyarət eləmək. Şu bayaq da vurguladım, şəhid ailələrin bizlərdən yalnız istədiyi dəstəyi ancaq mənəvi yanlarında olmaq, onları o ağrı acını az da isə unutturmaq. Bu bizim hər bir Azərbaycanlının, canında Azərbaycanlı qana axan hər bir vətəndaşın borcudur ki, bugün şəhidinə, qazisinə hörmət eləsin. Nə xoş oldu bizə şəhid anasını biz də sizlərin sayəsində yad etdik. Sizə dərin təşəkkürümüzü bildirik ki, bugün xoş bir gün keçirtdik sizlərin sayəsində. Çox sağ olun Nurani xanım, təşəkkür edirəm sizə. Və mənə elə gəlir ki, bizi bir araya toplayan, bizi bir yerə yığan, bir yerə cəm edən Ramil balamızdır. Ramil.
Qəhrəman oğlumuzdur, Ramildir. Bu dəqiqə Ramilin ruhu bax bizim yanımızdadır. Bütün o qəhrəman oğullarımızın, şəhid oğullarımızın ruhu bizim yanımızdadır. Onların ruhunu yaşatmaq, onların xatirəsini yaşatmaq, xatirəsini əbədi etmək də bizlərin hər birinin boynunun borcudur. Gənclərimizə bunu aşılayaq. Gənclərimizə öyrədək ki, torpağı sevmək, qəhrəmanı sevmək, Azərbaycanı sevmək, bayrağı sevmək elə bax buradan başlayır. Tale vətən taleyi, yazı vətən yazısı. Ramil bura əskər gedəndə burada mahnı sədaları var idi. O gündən burada o mahnı sədaları yoxdur. Və bugün siz onu ki, o mahnı sədalarını ki, siz burada səsləndirirsiniz. Nə bilim, mən artıq qəlbimdə sözüm yoxdur sizə deməyə. Çünki bütün sözlərə layiqsiz. Təşəkkür edirəm. El bilir ki, sən mənimsən. El bilir ki, sən mənimsən. Yurdum yuvam, məskənimsən. Yurdum yuvam, məskənimsən. Anam doğma, vətənimsən. Anam doğma, vətənimsən. Ayrılarma, könül canan. Azərbaycan, Azərbaycan. Bir yerdə. Yaşa yaşa Azərbaycan, yaşa yaşa çox yaşa Azərbaycan. Mən bir uşaq, sən bir ana. Mən bir uşaq, sən bir ana. Odur ki bağlıyam sana. Odur ki bağlıyam sana. Hansı səmtə, hansı yana. Hansı səmtə, hansı yana. Sənsən, elim günüm, obam sənsən. Azərbaycan, Azərbaycan. Yaşa, yaşa, Azərbaycan. Azərbaycan, Azərbaycan. Yaşa, yaşa, çox yaşa, Azərbaycan. Ay anam, Azərbaycan. Ay elim, Azərbaycan. Mən bir millətəm, tarix yazan. Səfərim dillərə dastan, dursa qarşında bütün cəhan, vermərəm öz torpağından. Gördüyünüz kimi şəhidimizin, qəhrəman oğlumuzun, Ramilimizin həyətində işlədik. Bu işləməyimiz sözsüz ki, rəmzi xarakter daşıyır. Biz bu həyətdə olmağımızla anamızın bir daha yanında olduğumuzu ona söyləmək istədik. Mən elə başa düşürəm ki, Space Televiziyasının Qarabağ Azərbaycandır proqramı. Bax, bu layihə hər bir azərbaycanlının layihəsidir. Çünki biz şəhidlərimizin, mübarək şəhidlərimizin evini, ailəsini bax beləcə ziyarət edəndə mənə elə gəlir ki, sizlərin hər biriniz bizim yanımızdasınız. Var olsun Azərbaycan xalqı. Var olsun Azərbaycan xalqının bax bu gördüyünüz birliyi. Vermərəm öz torpağımdan. Mən bir millətəm, tarix yazam. Şanlı qələbəm çıxmaz yadan. Yaşasın Azərbaycan.